Herkese salam dostlar, ben İbrahim. Yepyeni bir video ile karşınızdayım. Dostlar, bu günləri buradan alınabiləcək ən yaxşı oyuncusunu göstərəcəm sizə və oynayıb yoxlayacaq təbii ki də. Dostlar, buradan alınabiləcək ən məntiqli oyuncu, yəni Bernardo Silva alınmaz çünki yaratıcı oyun qurucudur. İndi orta kafa oynayanlar ala bilər, prosta mən oynamıram deyə almayacağam. Andrew Robertson alına bilər, pike yapan ortası var bunun, bu alına bilər də, yəni Marquinhos alına bilər, amma mənim fikrimcə alına biləcək ən yaxşı oyuncu Jordan Henderson'dır, ön liberodur çünki. Plusdakı, yəni belə deyim də sizə, sürəti falan da elə basılmamış 76'dır. Bunu alaq, yoxlayaq, yəni mənim fikrimcə budur ən yaxşısı. Yəni Jordan Henderson gəldi. Oyun belə pulsuz şeylər verməyə yaxşıdır əslində. Keçək kadroya. Takımın oyun planı. Bəli, bu da bizim onsuz kadromuzdur. Dünənləri bunu yoxlayıb shorts videosu kimi atdım. Çox yaxşıdır Garnacho. Yəni çox bəyəndim mən. Dəyər alınma sırası Jordan Henderson. Alaq bunun yerinə. DOS. Seviye antrenmanı. Diplərimiz də qutarır. Bədbəxtçilik. Baxaq. 102 olur. Güc sendirici üretimi. Bir dənə elə belə basaq görək nə verəcək. Defans üretildi. 102'də qaldı. Baxaq. Defansça yəqin ki şey qalxdı bunun. Şeyə qalxdı, yəni sən başa düşməyin, özəlləri bayağı yaxşıdır. Əslində yaxşıdır, pisliyi, sürəti də yaxşıdır. Pasları da yaxşıdır. Yəni defansif orta sahaya görə yaxşıdır. Nədir bunda? Yerinə orta var. Yəni bu defansif orta sahada yerinə ortanın mənası yoxdur. Niyə gətiriblər? Amma uzaqlardan müdaxilə var. Nəsə keçək oyunda görək oyun içi performansı nətərdir. Oyunda görüşərik. Və bəli dostlar, rəqib gəldi. İnşallah açılsın. Hə, açıldı. 3186. Normal dərəcə düşüb bizdə, yəni çox mənasız şəkildə uduzmuşuq ancaq. Yəni oyun bildiyim bizdən məzələnib. Dəqiq bula dəyişim. Orkun qalsın. Yaxşıdır belə. Derin çizgi falan verməyəcəm mən Jordan Henderson'a. Rəqibin də kadrosuna baxaq. Rəqibin də kadrosu qəşəngdir. Qəşəng kadrosu var. O məsəl üçün Andrew Robertson alıb. Həm onu yoxlayacaq bu gün, həm bunu yoxlayacaq. Görək o rəqibdə bizi saxlaya biləcək, yoxsa bizim Jordan Henderson'ımız dağıdacaq, tökəcək. Nə bilim, oradan keçid verməyəcək. Qırmızı, göy. Türkiyə vs Azərbaycan kimi oldu. Prosta bu İraqdır, İrandır, haradır seçib. Dəqiq baxın bayrağa, mən deyəcəm. Coğrafiyaya yaxşı oxumuşam mən ona görə. Dostlar, Ermənistandır. Mən deyirəm, yəni bilinlər. Garnacho. Garnacho. Garnacho, Garnacho, Garnacho. Mükemmel bir gol. Özü aldı, özü apardı, özü də vurdu Garnacho. Qəşəng kartdır, yəni bunu əgər çıxartmışsınızsa oynadın. İndi bilmirəm gələn həftə nətər olacaq. Amma mən şəxsən bu həftəlik üçün bəyəndim. Johan Cruyff. Havaya çalım, oksigenə çalım atdıq. Magalhaes. Jordan Henderson. Alınmadı. Henderson qəşəng. Orkun.
oyunda sanki güncəlləmədən sonra çox pis boşluqlar verməyə başlayıb. Bilmirəm nədəndir. Qapıçı da çox zəifliyib, belə bir qapıçı əvvəl kimi tuta bilmir də, yəni pozisyonları. Bilmirəm nədəndir o. Yəqin ki, düzəlib indiyə, çünki aha, Nuno Mendes qaç. Fake'imizi atdıq, amma Nuno Mendes təbii ki, hücumçu olmadığı yadına düşdü. Orkun Saviola, ay da elə bizim qoldur. 1.60 boyuna Saviola az qalsın atırdı. Olivier Kahn. Jordan Henderson. Hələ ki, yəni pasları falan yəni düzgün atıb da, pas xətası falan eləməyib. Öz pozisyonda da dayanıb. Görə indi Garnacho qayda pozuntusu verməliydin, vermədin. Görmədik sanma. Robertson. Yox, Robertson da yaxşıdır. Rəqibdə Kylian. Neysə Kylian. Salamatçılıqdır. Bizim Nuno Mendes'imiz var. Neyin edir Robertson'ı? Biraz oyunda sanki gecikmə var. Azca. O da rəqibin interneti zəifdir. Henderson ilk pas hatası gəldi. Ondakı biz səhv atdıq, düz atdıq. Bizə girən qollar ancaq belə. Yəni bu bilmir. Bizə girən qollar var. Neçə videodur, yəni belə özüm də oynadım videodan kənarda da. Mən ancaq belə qollar atıblar. Atıblar, qabağında qalıb, vurublar, tak, vsyo, qol. Nədir o? Yaxşı olacaq, inanırıq. Henderson. Hayda, keçmədi. Birinci time, burada birinci time bitir. Rəqibə top oynatmamışıq, amma hesab 1-1'dir. Çünki rəqibin qabağında qalan top bizə gəlir, dəyir. Jordan Henderson hələ ki yaxşıdır, pis deyil. Yəni tam görsənmədir, düzdür. O pozisyona girməyə şey tapmadıq. Amma pis deyil, yaxşıdır. Bir dənə sənin də paslarını yoxlayaq Henderson. Yoxlamayaq. Yox, eləmə, hə. Saviola. Qəşəng. Qəşəng gəldi orada. Pis deyil yəni belə. Gedir oyun hələ ki yavaş-yavaş. Az qalsın atır deyə. Dedim, indi qapçı tutamayacaq öz tutduğu tərəfdən. David Villa. Ayda, gecikdi. Yox, Mbappe'nin sürəti sağ olsun. Çox mükəmməl pas. Çox mükəmməl gol. Javier Saviola. Çox qəşəng oynadı. Çox incə oynadı oranı. Robertson deyirəm, şeyi görə bilmirəm Henderson'ı. Çünki Henderson'ı görməyə pozisyon yoxdur. Amma belə deyim, məncə yaxşıdır. Pis deyil. Onun tutduğu tərəfdən gəlmirlər. Qəşəng olur. Haqqı yeməyə qəşəng olur. Hayda. Çox mal kimi oynadım oranı. Bu nə tər pasdır keçir?
Bundan danışıram dostlar sizə. Oyun yəni təmiz bilmirəm. Nəsə heç yaxşı deyil. Mənə elə gəlir. Yəni təmiz bildiyin əvvəlki dadı yoxdur. İndi deyəcəksiniz bu bütün videolarda oyunu pisləyir, amma yəni özünüz görürsünüz də yəni fakt. Burada Kayseydonu alaq. Yox edicini aldıq göbəyə. Görək nə edəcək. Mən Kayseydonu bəyənmişdim. Yəni onunla həmin yoxladığım videoda qəşəng pozisyonlar tutmuşduq, amma bundan nəsə tuta bilmirik. Görək nə olacaq. Mən bu oyunu buradan versəm, dəli olaram da. Onu atmadım mən, Robertsona atmışdım Hendersona. Niyə dilimdə ancaq Robertson qalıb? Aubameyang. Niyə? Mən atanda niyə offside olur, amma o atanda offside olmur. Oyunu bitməyini istəmirəm də yəni. Bu nə pasdır? Bu nədir? Rashford niyə dala çəkilirsən? Topdan qorxurlar elə bir. Ora yox. Mən şəxsən görmədim sahada. Bu bir dəqiqə şeyə də baxın mən sahada görmədim şeyi. Henderson 6 alıb. Amma yəni belə əslində belə deyim sizə öz yerini yəni qoruyur. Öz yerini qoruyur. Hücumda gəlmir, müdafiəyə də gəlmir, öz yerində qalır. İndi bilmirəm, defansif versəz gələr, ofansif versəz hücuma da gedər, heç nə verməsəz öz yerində qalır. Belə pis deyil, yaxşıdır sözün açığı, çox da pis kart deyil yəni. Heç yoxdan yaxşıdır. Əgər defansif orta sahavız yoxdursa, normal, almağa dəyər. Amma varsa, yəni məncə almayın. Bunun yerinə Robertson falan alın. Buna görə bayaqdan eşitdiyimdə Robertson qalıb, amma varsa defansif orta sahavız almağa ehtiyac yoxdur bunu, Hendersonu. Amma yoxdursa alın. Yəni məsləhət görürəm, pis deyil. İndi bir oyunla düzdür, kaderi bəlirləyəcək deyil. Yəni amma belə birinci oyunla belə oynamaq yəni pis deyil, yaxşıdır. Xoşum gəldi mənə. Öz yerində qalmaq falan. Prosta oyun biraz gicləyir indi. 3-1-dən 3-3-ə qayıtardı falan filan. Nəysə. Dostlar, gəlin videoda görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Bay bay. Bir də kanala like atıb abunə olmağı unutmayın.